Yoldaş Rövşən Rızayev. O günü mən də danışdım. Adam əsəbləşir, hər söz deyir. Ona görə də olmaz. Bu qaşqınları bu günə salmaq olmaz. Nə vaxtsa, əgər bu evi sizə həval biliblərsə verin. Siz yoxlamadan, bilmədən kimlərə ev verirsiniz, onu da bilmirsiniz. Gedib villası olan, avastrokası olan adamlara evlər verirsiniz. Mən İsmail Avalla verdi Kamaloğlu, Zəngin rayonu Ağalı kəndində 1958-ci yanvarın noyabrın 29-dan adam olmuşam. Mən ev üçün gəlmişəm, o gündə sizə müraciət elədim. Baxan yoxdur. Kimə deyirsən, heç kim baxmır. İndi orada yaşayanların hamısını araşdırmışam. Hamısını bilir, lazım olsa qayda qanundan qoyacam qabaqlar. İndi də qəbul eləsələr, daskanalını hamısını dəyəcəm. Hal-hazırda bu dəqiqə 30 ev, 35 ev var. Aralarda da boş evlər var. Hamısını kiriyə veriblər. Orada işləyənlərə, xaricilərə. Bilirəm ki, neçəyədir. Hamısı bu axşam bana gəlib çatıb, yazmışam. Lazım olan yerlərə şikayətimi eləyəcəm. Ev versinlər, mən başqa şey istəmirəm. Çıxım, yem işimə gücümə. Yem fəyləliyimi eləyim, can qoymuş o kətdə mən. Hal-hazırda siz harada yaşayırsınız? Hal-hazırda bayda yaşayır, amma uçuq evdə. Qazımız yox, suyumuz yox, hamamımız yox. Hələ biz 30 ildir bir hamamı görməmişik. 65 yaşımız var. Qaz görməmişik, su görməmişik. Gəlsinlər, baxsınlar, qonum-qonşudan soruşsunlar bizim yaşayışımızı. Ondan sonra, əgər mən bir dənə kəlməmdə, dediklərimdə yalan olsa, bana nə bilirlər, hansı cəzanı sizlə versinlər. Bəlkə də heç mən sizi günahkar tutmuram. Bəlkə də sizdən istifadə edib başqa qurumlar var. Onların əliylə bu işləri görürlər. Siz aydınlaşdırın da bir. Belə olmaz axı. Nədən mən bir evdən bana bir ev vermirsiniz? Bir ailədən 3 nəfər adlı evlərdə yaşayanlar var. Belə haqsızlıq olar. Kimin də yanına gelsən deyir, Rövşən Rızayev bizdir. Bizlik deyil. Sizi günahlandırırlar. Siz yaşadığınız ərazidə icra hakimiyyətinə müraciət etmişsiniz? Yox, mən icra hakimiyyətinə müraciət eləməmişəm. Bir axşam zəng eləyib demişəm. İndiyə qədər hələ mən heç kimə deməmişəm. Nədən ki, bu qayda qanundur, bu verilməlidir. Mən nəyə görə kimis haqqında gedib nəyəsə danışmalıyam. Evimi veriydilər, mən də belə şeydən çıxmıydım, məcbur deyirdim ki. Səssiz çıxıb gedib fəyləliyimi eləyərdim. Neçə ildir orada yaşayırsınız? 20 ildir olar orada. 20 ildir o şəraitsiz ev? O şəraitsiz. Qazı yox, hamamı yox, suyu yox, heç nədir. Gəlsinə baxsınlar bir. Ümumiyyətlə, işləyirsiniz siz hal-hazırda? Mən taksizə işləyirəm. Hal-hazırda bu dəqiqə. Ailədə neçə nəfərsiniz? Ailədə 3 nəfərik bu dəqiqə. Oğlum, yoldaşım özüm. Heç oğlum gəlib qalmır da. Elə yerdə adam qalar. Biz naləş qalıb qalırıq. Siz girdiniz də, baxdınız da, şəraitdə də, hamısına baxmısınız özünüz. Kimin qəbuluna gəlmişsiniz, Rövşən? Mən Rövşən Rızayevin qəbuluna gəlmişəm. Mən ancaq o adamın. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.